Bugün müzakirə olunan məsələlərdən biri də karantin rejiminə görə toylara qoyulan qadağa ilə bağlıdır. Bir çoxları iyun ayında toyların keçilməsinə icazə veriləcəyi ilə bağlı iddialar səsləndirilir. İyun ayında toyların keçilməsinə icazə verilə bilərmi? Mətbuat nöqtaz bildirir ki, bununla bağlı son xəbər nöqtaza danışan deputat Aydın Mirzazadə bildirib ki, karantin rejimi bir çox məhdudiyyətlər tələb edir. Bilirsiniz ki, insanlar toylarda kütləvi şəkildə bir yerə toplaşırlar. Mən müəyyən məhdudiyyətlər qoyularaq toyların keçilməsinin tərəfdarıyım. Ola bilsin ki, az qonaqla, sosial məsafə gözlənilməklə və qoyulan qaydalara riayət etməklə toyları keçirmək olar. Çünki bir çox ailələr yaz-yay aylarında övladlarının xeyir işini etmək istəyirdilər. Bu vəziyyət onların planlarını pozur. Bir il ərzində toyların keçirilməməsi biz demografik zərbə vura bilər. Bu baxımdan müəyyən məhdudiyyətlər qoymaqla, şadlıq sarayların üzərinə ödədiklər qoymaqla toyları etmək olar. Operativ qərargahın rəsmi İbrahim Məmmədov bildirib ki, hələlik bununla bağlı qərar yoxdur. Hər şey yoluxmanın və sağalmanın dinamikasından asılıdır. Amma bugünə bu barədə heç bir dəqiq məlumat yoxdur. Ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın.